Sabahınız xeyir. Sabahınız xeyir olsun əziz dostlar. Sabahınız biz devam edirik. Biz devam edirik ve çok maraqlı qonaqlarımız da devam edəcək. Elə əvvəldə bir barədə demişdik ki, biz bugün deməli dünyada xüsusi olaraq Çin dili günüdür və biz bu məsələyə təbii ki bir yana yanaşmadıq və qonaqlar dəvət elədik studiyamıza. Qonaqlarımızı təqdim eləməyin zamanıdır. Onları təqdim eləyək. Yuhuan Tang müəllimləri onu Tamella çağırırlar. Siwan Wang müəllimləri onu Vaqif deyə çağırırlar. Salam. Və eyni zamanda Banu Səfərova 7 saylı məktəbin şagirdidir və Bakı Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Beynəlxalq Konfutsi İnstitutunda təhsil alır. Aziz dostlar, Azərbaycanlımızı da salamlayırıq. Ve onu da qeyd edək ki, biz onları salamlamalıyıq. Ama Azərbaycan dilini, sen artık salamladın. Mən dedim de, Sankao. Sankao. Düzgün dedin. Düzgün dedim. Düzgün dedim. Necə dedim, mən məşq edirəm. Mən əzbərləyirəm ki, ama o söz deyil de axı. Mən deyim, Huan Ying Nin, Nin Kao Mua. Mən də düz dedim. Nə dedi? Nə dedi indi? Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Amma mən deyirəm sabahın xeyir. Sankao. Sabah. Sən daha qısa variant seçmişsən. Qısa variant seçmişəm. Bu dil ümumiyyətlə Azərbaycan dili ilə müqayisədə tamam fərqli dillərdir də. Düzdürmü Tamela xanım? Düzdür. Düzdür. Çox fərqlər var. Necə öyrənmisiniz bəs? Mən Çində 4 il Azərbaycan dilini öyrənmişəm və şifahi Azərbaycan dilini inkişaf etmək üçün Bakıya gəlib, burada magistratura proqramda oxuyuram, Xəzər Universitetində. Tamela xanım, ancaq oxuyursunuz, işləmirsiniz ki? Hə, burada ancaq oxuyuram. İşləmək istəmirsiniz? 2 ildən sonra Çinə qayıdacağam. Yəqin ki, ya deyirdim ki, Aynuru əvəz edərdiniz, yaxşı danışırsınız Azərbaycan dilində. Ona görə. Belli iş aparmaq üçün təzə həmkar axtarırız. Nə ona görə? İndi oğlanla danışdırsan deyirsən ki, ağa əvəz edə bilərsən. Vaqif göründü necə danışacaq? Göründü necə danışacaq? Xoş gəlmisiniz. Salamlayırıq sizi də. Siz də öz Azərbaycanla bağlı tarixçənizi bir balaca bizə danışsanız yaxşı olar. Azərbaycan haqqında yoxsa Çin haqqında? Yox, sizin Azərbaycana gəlişiniz. Necə oldu Azərbaycana gəlmisiniz? Azərbaycanı seçdiniz. Yeri gəlmişkən adlarınızı kim verib? Tamella və Vaqif. Bax, belə müraciət edirlər də Azərbaycanda sizə. Yəni, ümumiyyətlə dil öyrənmək xoşuma gəlir və Azərbaycan dili öyrənməmişdən əvvəl mənim ingilis dili qiyməti yaxşı idi və orta məktəbi bitirdikdən sonra mən Çinin ən çox ən yaxşı xarici dillər universitetinə sənəd verdim. Hı -hı. Və o vaxtlar mənim çoxlu seçimlərim var. Məsələn, ərəb dili, fars dili, Azərbaycan dili. Mən hamısını seçdim və nəhayət Azərbaycan dili mənim bakalavr ixtisasım olmuşdur. Başqa sözlə, Azərbaycan dili məni seçmişdi. Azərbaycan dili sizi seçmişdi. Bəli. Nə qəşəng ifadə elədiniz fikrinizi. Mən istəyərdim ki, Azərbaycana gəlməmişdən öncə sizinlə söhbət eləyəcəyik. Bizim axı digər bir qonağımız da var, onunla da söhbət eləyək. Bizim Banumuz da burada. Bəli, bəli, bəli. Salamlayırıq, xoş gəlmişsiniz Banu. Banu, bir dənə danışardınız da bizə, necə oldu ki, Çin dilinə maraq yarandı sizdə? Çin dilinə maraq deyəndə əslində uşaqlıqdan mənə dillərə qarşı marağım olub. Amma sırf Çin dili ona görə ki, biz 5 yaşım olanda ailəm ilə Çinə keçmişdik. 5 il deyəsən, Çində yaşamışsın. Bəli, Çində 5 il yaşamışıq. Aha. Və orada da 1-ci sinifdən 4-cü sinifə qədər məktəbə getmişəm. Oradan elə Çin dilini öyrəndim və oradan da maraq yaradım. Yəni, siz uşaqlıqdan oradaydınız, sonradan ölkəyə gəldiniz. Biz, sizin üçün fərqli olmadı o cəmiyyətdən bu cəmiyyətə düşmək? O dil balansını qorumaq çox çətin olar. Biz istəyərdik ki, bu barədə danışasınız. Cəmiyyət tam fərqlidir. Yəni, tamam fərqlidir. Mentalitet, cəmiyyət, insanlar tam fərqlidir. Amma hər yerin öz plusları var. Amma vaxt keçdikcə öyrəşdim yəni. Dil isə orada, dilimi orada açmışam deyə orada Çin dilini öyrənmək çətin gəlmirdi. Çünki Azərbaycan dilini öyrənmək sizə yəqin sonradan çətin oldu. Yox, çünki biz Çində qalanda ailəm ilə Azərbaycanca danışırdıq. Elə həm Rusca, həm Azərbaycanca. Ona görə Azərbaycana gələndə Azərbaycan dilində, Rus dilində oxuyurdum deyə mən, yəni o da öyrəşdim də, öyrəndim, öyrəşdim. Banu xanım, baxın, Yuhuan Tang bizim qonağımızdır. Azərbaycan gəlib Tamella olub. Digər tərəfdə isə Siang Wang bizdə Vaqifdir. Banu Çində necə deyirdilər? Mənə əslində elə Banu deyirdilər. Sadəcə tonlar biraz fərqli, yəni Banu o. Belə deyir. Banu. Bəli. Banu. Amma mənim Konfutsi'də ilk müəllimə mənə başqa ad qoymuşdu. Lingxi.
Linisi. Linisi xanım, biz elə sizinlə davam edəcəyik, birazdan söhbət edəyərik. Mən istəyərdim ki, buyur Anir, sən davam edək. Bugün Beynəlxalq Çin Dili günüdür də. Bizə çox maraqlıdır ki, Çində bugün necə qeyd olunur? Bir bayram kimi qeyd olunurmu ümumiyyətlə bu barədə? Hər il təxminən 20 fevral Çinin taxıl yağışı günündür. Yəni, BMT-nin Çinin dili günü necə? Çin hieroqliflərini icad edən Çangcı xatırlanır. Deyirlər ki, Çin hieroqlifləri icad edildikdən sonra Tanrı ağlayaraq göydən taxıl yerə yağdırmağa başladı. Maraqlı söhbətdir. Belə. Əslində, bu Çin dilinin günü əcnəbilər üçün Çin dili ilə tanış olmaq üçün bir fürsət, bir imkandır. Bizim üçün, Çinlilər üçün hər gün Çin dili günüdür. Çünki bu dil bizim ana dilimizdir. Burada əsasən üz üstürə, Azərbaycanca ünsiyyət qurursunuz da, yoxsa öz aranızda Çincə danışırsınız, yoxsa Azərbaycanca? Biz bəzən Çin dili ilə danışırıq, bəzən Azərbaycanca danışırıq. Çünki dili öyrənmək üçün. Belə daha yaxşı olacaq. Biz xahiş edirik, indi bizim yanımızda danışmayın, öz aramızda. Biz eşini başa düşməyəcəyik. Yox, o mən deyək, bu nə aparıcılardır filan, öz aralarında danışacaq, biz başa düşməyəcəyik. Vaqif və tanımayırlar, mən istəyirdim ki, sizin Azərbaycan haqda əvvəlki təsəvvürləriniz nə idi? Yəni, əvvəl Azərbaycan gəlməmişdən öncə necə təsəvvür edirdiniz buranı və bura gələndən sonra sizi nə təəccübləndirdi? Çində öyrəndən müəllim mənə demişdi ki, Azərbaycanlılar qonaqlar çox sevir, qonaq pəlvəl deyirlər. Və Azərbaycanına gəldikdən sonra məncə bu çox düzgündür, doğrudur. Çünki qonaqlarımız həmişə mənə çox yaxşıdır. Həmişə qonaqlarımıza qonaq gəlirlər. Çox maraqlı danışırsınız, çox maraqlı danışırsınız. Son zamanlar ən çox diqqət cəlb edən Alexadır, süni intellekt. Siz Alexa kimi danışırsınız. Eynən Alexa kimi danışırsınız. Çox maraqlı səslənməsində. Vaqif, Azərbaycan yeməkləri. Aha. Güzün güzdür. Azərbaycan yeməkləri xoşuma gəlir. Ən xoşuma gələ. Ən xoşuma gələ. Saç. Saç. Lülə yemi sən lülə. Lülə yeyirəm. Bizdə qəşən lülə qurudurlar. Kebab. Yaxşıdır. Dadlıdır. Dadlıdır. Özün hazırlaya bilirsən, yoxsa yox? Biz restoranda yeyirik. Restoranda yeyirsiniz. Bir imkan var, yiyəcəksiniz də. Bəs Tamela üçün ən dadlı yemək, ən sevdiyi yemək? Üç bacı dolması. Pomidor, biber və... Badımcan. Bəs bağlı Çin mətbəxindən nəyi sevir? Oo, qəşəng. Çox şey sevirəm, amma ən sevdiyim demək olar ki... Kumpao deyilən bir yemək var. Kumpao deyilən. Kumpao? Kumpao. Elə bil toyuq əti ilə bəzi tərəvəzlər, pomidor. Ədviyyatlardan daha çox istifadə edirlər sətənizə Çin mətbəxində. Soya sousu. Soya sousundan çox istifadə edirlər. Bizi Azərbaycan gəndə Çin dilini daha yaxşı bilirdiniz, yəsə Azərbaycan dilini banı? Azərbaycana gələndə əlbəttə Çin dilini daha yaxşı bilirdim. Çünki orada oxumuşam. Amma Azərbaycana gələndən sonra məncə ola bilsin, eyni səviyyədə bilirəm. Bir də bir şey dediniz bana, dediniz ki, çox fərqli mədəniyyətlər, insanlar, dillər. Bəs oxşar nələrsə var bu iki xalq arasında? Hər üçünüzə əslində bu sualı ünvanlayıram. Siz Çindən gəlmişsiniz, Banu Çində olub, sonra Azərbaycana qayıdım. Oxşar nəsə görürsünüz millətlərimiz arasında? Qonaqpərvərlik. Qonaqpərvərlik. Demək, Çində də insanlar qonaqpərvərdilər. Başqa? Başqa... Yeməkləri çox dadlıdır. Hər iki xalqın yeməkləri çox dadlıdır. Məncə, hər iki xalq sülhü sevir. Əla, sülhü sevir. Sülhü sevir, bəli, bəli, tamamlayıq. İçində bir atalar sözü var ki, yəni, tənşa datum. Bu sözünün mənası odur ki, dünyada heç müharibə, heç nahaqsızlık olmasın, hər kəs xoşbəkliklə yaşasın, qarşılıqlı anlayış, kömək, qostluq olsun belə. Məncə bu, bəşəriyyətin bütün insanların ortaq arzusudur. Əslində, mədəniyyətlər də fərqlidir də ki, Çində tam başqa cürdür, ölkəmizdə başqa cürdür. Bura köçəndə sizi təəccübləndirən nə oldu ki, dediniz ki, bu necə olur? Nə idi təəccübləndirən? Vaqif, sizlə başlayasam, Tamela cavab verəcək. Ey...
Çinliler həmişə hər gün maçetə gedir və təzə tərəvəz və meyvə alır. Mən ilk dəfə Azərbaycana gəldikdən sonra mən tapılam ki, insanlar həmişə məsələ bir həftə bir dəfə maçetə gedir və belə bu qədər meyvə 10 kilo soğanı alıb evə aparmaq lazımdır ya, yox. Sən həftədə bir dəfə biz gedirik Hüsana, Hüsan soğanı almağa, aydın məsələdə, neyəyək? Mən hər gün maçetə gedirəm. Hər gün? Hər gün meyvə və tərəvəz alıram. İç dəfə mən gördüm ki, o qədər meyvə və tərəvəz, mən düşündüm ki, endilin varmı? Əgər çox alsam, endilin varmı? Deyib ki, yox. Sizdə isə hər gün, az-az alırsınız, hər gün demək olar ki, markete gəlir. Siz də əslində belə düşünürsən, keçən evi danışmaq. Hə, mən də belə düşünürəm ki, yeni olsun. Çinlər kimi düşünürsən, hə? Mən düşünürəm ki, hər daha da, məndə var ya o. San kao. Bakı, pə siz, hansı adətimiz, nə sizi təəccübəndirdi bura gələndə? Mən bir şey tapdım, yəni oğlanlar, qızlar, qızlar belə əlmək görmək. Sonra öpürlər. Amma Çində belə deyil. Oradan deyilsiniz. Çox yaxın, çox yaxın bir işarə. Mən istəyərdim sizə bir də kitab verim. Bu sizə. Hədiyələrimizdir sizə. Vaqif, bu sizə. Çox sağ olun. Bu isə sizin hədiyənizdir. Və təbiidir ki, hər birimiz həqiqətən, yəni bu... Çox dəyərli yazıçılarımızdan dəyərli əsərlər hədiyə edirik. Bəli, bəli, bəli. Aytmatovun kitabları hədiyə olundu bizim hər üç qonağımıza. İkisinə. İkisinə daha doğrusu. Bəli. Banu xanımın kitabı. Banu xanım, kitabınızı göstərin Aynur Rahatlasını. Charles Dickens-dən bir kitab. Möhtəşəm bir kitab. Çingiz Aytmatov və Çingiz Abdullayevdən daha bir kitab. Təqdim etdi, ümid edir ki, oxuyacaqsınız. Çin dili bizə görə çətin dildir də əslində, biz belə düşünürük. Öyrənmək nə qədər müddətə bir, belə deyək, başqa xalqın nümayəndəsi, məsələn, Azərbaycanlı Çin dilini tam öyrənə bilər, mənimsəyə bilər və Çin dilində ən çətin sözlər hansı sözlər hesab olunur? Çin dilini öyrənmək, baxır, harada öyrənirsiniz. Biz Azərbaycanlı olaraq, Azərbaycanda yaşı-yaşı öyrənirsinizsə, əlbəttə daha çətin olacaq, çünki cəmiyyət çinlilər deyil. Yəni, daha çox praktika lazımdır. Ümumiyyətlə, istənilən dili öyrənmək üçün. Bəli, yəni, o ölkədə olsanız daha tez öyrənə bilərsiniz. Amma bizim Konfutsuda, məsəl üçün, mən görürəm, tələbələrin çoxu Çində heç olmayıblar, amma bir ilə yaxın öyrənirlər və artıq təmiz danışırlar Çində. Yəni, məncə, elə bir şey mümkündür. Sadəcə, məsəl üçün, siz Çində qalsanız, məncə, hətta yarım aya falan danışığa qədər öyrənə bilərsiniz. Hətta belə, daha rahat edir. Ətrafdan asılıdır. Ətraf Çinlilər üçün məcbur olaraq başa düşmək çalışacaqsınız onları. Siz razıyam o mənanda. Siz bəs nə qədər vaxt aldı ki, Azərbaycan dilini öyrəndiniz? Neçə müddət öyrəndiniz? Biz Çində 4 ildir ki. 4 ildə. Amma Azərbaycan gələn kimi daha rahat tez bir zamanda bu baş verdi. Yox, çünki hər yerdə Azərbaycan dilini eşidirdiniz. Dili mühiti var. Ünsiyyət qurmağa asandır. Azərbaycanın dostlarınız çoxdur? Var, var. Biz onlara bizim evimizə çağırmışıq və onlara Çin... Çin yeməkləri pişirmişik. Yaxşı, Novruz bayramında paxlava, şəkər bura yediriz. Yemişik. Tamila daha çox yubə deyirsən. Uşaqlarımız bizə paxlava, şəkəbula və s. vermişdi. Aha, şorqoğalı vermişdi, badam bura yanda, ləbləbsiz. Həngəl. Bak, bir dənə deyəcəm, onu yeməmişsiniz. 100% sizə təqdim ediblər. Səməni halvası. Yemisiniz, gördünüz, mən dedim də, səməni halvası. Ağa sizə növbəti Novruz bayramında hədiyə eləyəcək. Dostlar, Çin dilində sabahın xeyir Azərbaycan deyərək bizim tamaşaçıları istəyirik ki, salamlayasınız. Bizim verilişin adı da sabahın xeyir Azərbaycan. Zaşan xal, Azərbaycan. Zaşan xal, Azərbaycan. Siz də Azərbaycan dilində deyə bilərsiniz, Banu xanım. Sabahın xeyir Azərbaycan. Sabahınız xeyir Azərbaycan. Dostlar, bir daha xatırladaq ki, Yuxuan Tang müəllimləri onu Tamilla deyə çağırırlar. Siyuan Wang müəllimləri onu Vagif deyə çağırırlar. Hər iki tələbə Pekin Xarici Dillər Universitetlərində Azərbaycan dili ixtisası üzrə təhsil alıblar və hazırda Xəzər Universitetində Azərbaycan dili ixtisasında təhsil alırlar. Təbiət elmləri, sənət və texnologiya yüksək təhsil fakültəsində oxuyurlar. Banu Səfərova isə onu isə Çində Bao
adlandırırlar. O 7 sayılı məktəbin şagirdidir. Çində yaşayıb 5 il orada təhsil alıb. Ondan sonra isə Azərbaycan yayıb. Gələcəkdə Çinə getmək, orada təhsil almaq fikriniz var? Əlbəttə. Əlbəttə. Universitet oxumaq istəyirəm. Artıq hazırlaşırsınız. Sizə uğurlar. Çox sağ olun. Bəs sizin gələcək planlarınız nədir? Azərbaycanda yaşamaq, ya Çində yaşamaq, necə devam edəcəksiniz? Tamilla qayıdır, bir de 2 ilə qayıdıram. Əgər Xəzər Universitetini müvəffəqiyyətlə bitirə bilsəm, mən Azərbaycan dili müəllimi kimi Çindən qayıdıram və Pekin Xarici Dillər Universitetində dərs deyərəm, xidmət edirəm. Tamilla, bəs siz? Mən də belədir, çünki eyni sinifi bizdə oxuyuruq. Dostlar, biz sizi çox sevdik, çox da şadıq tanışlığımıza. Tez-tez gəlin bizim efirimizə, bax, belə ünsiyyət qurar. Siz Azərbaycan dilinizi inkişaf elətdirin, biz də Çincə nələrsə öyrənək. Gördünüz, darıxırsınız, gəlin studiyamıza. Hər zaman qapısı açıqlı. Təşəkkürlər. Uğur olsun sizə, yolunuz açıq olsun. Təşəkkürlər Tamilla xanım. Təşəkkürlər, Bau. Görüşərik.